Hər bir müstəqil ölkənin gəncləri, onun gələcəyinin təminatçısı, sosial-iqtisadi və mədəni inkişafının aparıcı qüvvəsidir. Əsası hələ ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan gənclər siyasəti bugün də ölkə prezidenti, silahlı qüvvələrin ali başkomandanı cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Torpaqlarımızın bir qisminin işğal altında olması Azərbaycan gənclərinin hərbi vətənpərvər ruhda tərbiyə olunması məsələsini bir qədər də aktuallaşdırır. Müdafiə Nazirliyi və Sabahlı Rayon İcra Hakimiyyətinin birgə layihəsi olan Hərbi Vətənpərvərlik Təmayüllü Gənc Heydərçilər Yay İstirahət Düşərgəsi bu amalla xidmət edən işlərin kiçik bir nümunəsidir. 2014-cü ildən etibarən ənənəvi olaraq hər il məktəblilərin yay tətilində Qusar rayonunda təşkil olunan düşərgəyə bu ildə Sabahlı rayonunun təhsildə və idmanda fərqlənən xüsusi istedadlı yeniyetmələri, həmçinin aprel döyüşlərində şəhid olmuş, eləcə də ön xəttə xidmət edən zabitlərin övladları cəlb olunub. Görün sizin nə gözəl adınız var. Görün bu ad kimin adıdır? Ulu öndərimizin adı. Görün, əziz uşaqlar, sizə nə gözəl ad verilir, gənc heydərçilər. Sizin yolunuz açıq olsun, uğurlu olsun. Ulu öndərimizin adına layiq evlatlar kimi böyüyün. Onun kimi yaşayın. Şəhid olmuş atalarınız kimi vətəni sevin, doğruyun. Vətən hər şeydən əzizdir, doğmadır. Yolunuz açıq olsun, sizə uğurlar diləyir. Gənc heydərçilər ilk olaraq müasir Azərbaycanın banisi Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət edib, onun abidəsi önünə tər çiçəklər qoydular. Gənclər düşərgəyə təntənəli şəkildə yola salındılar. Hərbi hissədə gənc heydərçilər nizamnamə qaydalarına uyğun olaraq qarşılandılar. Düşərgənin keçirilməsi üçün artıq dərs cədvəli hazırlanmışdır və dərs cədvəlinə uyğun olaraq dərslər keçiriləcəkdir. Günün birinci yarısında əsasən hərbi dərslər planlaşdırılır və ikinci yarısında şəxsiyyətin asudə vaxtın keçirilməsi üçün müxtəlif yarış və müsabiqələr, eləcə də gəldiyimiz rayonun və Qusar, Quba, Xaçmaz rayonlarının tarixi yerləri, gəzməli, görməli yerlərlə tanış olmaları üçün plan tutulmuşdu və həmin plana uyğun olaraq fəaliyyət göstərəcəklər. Təsdiq edilmiş plana uyğun olaraq, gənc heydərçilər Quba rayonunda yerləşən Soyqırım Memorial Kompleksini ziyarət etdilər. 1918-ci ildə ermənilər tərəfindən kütləvi soyqırıma məruz qalmış soydaşlarımızın məzarları üstündə üç rəngli bayrağımızı dalğalandırdılar. Daha sonra onlar Qarabağ müharibəsində şəhid olmuş Azərbaycanın milli qəhrəmanı Çingiz Qurbanovun abidəsini ziyarət etdilər. Onun qəhrəmanlığı haqqında məlumatları dinlədilər. Hərbi hissədə təşkil olunmuş düşərgədə gənc heydərçilər üçün Müdafiə Nazirliyi tərəfindən hər bir şərait yaradılıb. Gənclərin təzə və keyfiyyətli qidalarla təmin olunması üçün aşbaz xanımlar xüsusi qayğıkeşlik göstərirlər. Düşərgədə uşaqların təlim-tərbiyə işləri ilə Sabahlı rayonunun orta məktəblərinin idman və hərbi hazırlıq müəllimləri, universitet tələbələri, eyni zamanda hərbi hissənin zabitləri, çavuş və əskərlərdən ibarət qrup məşğul olur. Bu düşərgədə yəni biz tələbələr uşaqların üzərində təlimçi kimi iştirak edirik. Onların yəni hər günlərinin maraqlı keçməsi üçün hər bir yəni şərait burada təmin olunmuşdur. Onların burada hər bir idman oyunlarında və digər əyləncəli yarışlarda iştirakını təşkil edirik. Hərbiçilərlə yaxından təmasda olmaq, əskərlərin gündəlik həyatı ilə tanışlıq, yeniyetmələrin gələcək hərbi xidmətə daha yaxşı hazırlaşmasına, onlarda hərbiçi peşəsinə olan marağın artmasına şərait yaradır. Hər gün sıra və idman hazırlığından sonra gənclər təsdiq olunmuş dərs planına uyğun olaraq müxtəlif bilik və bacarıqlara yiyələnirlər.
Gün ərzində keçirilən müxtəlif idman yarışlarında uşaqlar böyük həvəslə iştirak edirlər. Gənc heydərçilər hərbi hissədə şəxsi heyətin xidməti, məişət şəraiti, maddi texniki bazası ilə texnika və silah-sursatla yaxından tanış olur, onların iş prinsipini və silahla davranış qaydalarını öyrənirlər. Düşmən təhlükəsini daha real təsəvvür etmək üçün düşərgədə praktiki dərslər zamanı gənc heydərçilər üçün şərti döyüş şəraiti yaradılaraq, onlarda hər bir vəziyyətdə müdafiə və düşməni dəf etmə vərdişləri aşılanır. Gənclərin ən çox sevdiyi dərslərdən biri kəşfiyyat aparma vərdişlərinə yiyələnməkdir. Onlara maskalanaraq, diqqəti öz üzərinə çəkmədən mövqeyləri müəyyən etmək və düşmənə qarşı pusqu quraraq onu zərərsizləşdirməyin yolları öyrədir. Düşərgədə gənc heydərçilər sözün əsl mənasında darıxmağa vaxt tapmırlar. Qusar rayonunun əsrarəngiz təbiəti öz səfalı meşələri ilə gənclərin xoş istirahətini bir qədər də maraqlı və yadda qalan edir. Uşaqlar meşədə təbiət qoynunda onlar üçün hazırlanmış ləziz təamlardan dadır, musiqi sədaları altında əylənirlər. Mən Məmmədov Fəxrəddin, 12 yaşım var. Mən bura birinci səfərdir gəlirəm. Burada biz silahın quruluşun, sıra düzülüşün, hərbi texnikaları öyrəndik. Mən fəxr edirəm ki, gənc heydərçiyəm. Qusarda yerləşən Olimpiya kompleksində gənc heydərçilər üçün müxtəlif idman növləri üzrə yarışlar təşkil olunmuşdur. Qaliblərə kubok və medallar, xatirə hədiyələri təqdim olundu. Bir-birindən maraqlı keçən 14 gün arxada qaldı. Bağlanış mərasimi zamanı gənclər təntənəli marş sədaları altında tribunanın önündən keçdilər. Ciddi cəhdlə əsl əsgər yerişi yeriməyə can atdılar. Vaxt gələcək, bu yeniyetmələr əsl hərbi xidmətə yollanarkən, düşərgədə əldə etdikləri təcrübəyə əsaslanaraq daha inamla vətənin xidmətində dayanacaqlar. Yeniyetmələr üçün yadda qalan anlar çox oldu. İllər keçəcək, bu xatirələrə yaşayanların sayı daha da artacaq. Çünki düşərgənin təşkilatçıları yeni layihələri ilə yeni yetmələri sevindirməyə davam edəcəklər. Düşərgənin sonunda təşkil olunmuş bağlanış mərasimində yeni yetmələr əldə etdikləri bilik və bacarıqlarını nümayiş etdirdilər. Nümunəvi çıxışlardan sonra fərqlənən gənc heydərçilər diplom və xatirə hədiyələri ilə təltif edildilər. Bugün hərbi hissəni gənc heydərçilər kimi qürurla tərk edən yeni yetmələr sabah yenidən bir əsgər kimi geri dönəcəklər. Azərbaycanın keşiyində məğrur dayanan və onu düşməndən azad etməyə hər an hazır olan bir əsgər kimi. Bugün ölkəmizdə bütün gənclərin və yeni yetmələrin arzusu yaxşı təhsil almaq, vətənə layiqli övlad olmaq, xalqımızın gələcəyi üçün əlindən gələni əsirgəməmək və düşmən işğalında olan bütün torpaqları azad etməkdir. Biz də bu yolda onlara uğurlar arzulayaraq dəstək olmaqdayıq.